Böyük Britaniyanın baş naziri Liz Truss'ın istifa verməsi 12 il yarım hakimiyyətdə olan Mühafizəkarlar Partiyasının nüfuzuna ciddi ziyan vurub. Hakim partiyanın lideri və baş nazir vəzifəsi uğrunda 5 siyasətçinin mübarizə aparacağı gözlənilir. Truss'ın varisi 2016-cı ildə Brexit referendumunun Britaniya siyasətində xaos dövrünü başlatmasından sonra Mühafizəkarlar Partiyasının 5-ci baş naziri olacaq. Boris Johnson'un istifasından sonra vəzifəsinin icrasına başlayan Liz Truss 44 gün baş nazir ola bildi. Bununla da tarixə 119 gün baş nazir olan George Canning'dən sonra ən qısa müddətli baş nazir kimi düşdü. Liz Truss Mühafizəkarlar Partiyası öz varisini seçənə qədər baş nazir səlahiyyətlərini icra edəcək. Prosesin bir həftə ərzində tamamlanacağı gözlənilir. 6 həftə əvvəl vəzifəsinin icrasına başlayan Liz Truss'ın açıqladığı iqtisadi paket onun nüfuzunun sarsılmasına səbəb oldu. Halbuki Böyük Britaniya iqtisadiyyatını canlandırmaq və ölkəni uzun müddətli uğura aparmaq vədi ilə hakimiyyətə gəlmişdi. Amma vəzifədə olduğu bir ay yarım müddətində hökumətin mini büdcəsi bazarda xaos yaratdı. İpoteka faizləri, daşınmaz əmlak qiymətləri kəskin şəkildə yüksəldi, istiqraz bazarları çöktü. Hökumətin açıqladığı vergi endirimi paketi borclanma ilə bağlı gözləntiləri artıraraq funt sterlingi dollar qarşısında tarixi minimumu endirdi. Funt sterling sentyabrın ortalarında 1 dollar 16 sent təşkil edirdisə, artıq ayın sonunda 1 dollar 3 sentə bərabər idi. Sonuncu dəfə məzənnə bu qədər aşağı 1985-ci il martın 1-də dolların devalvasiyası ilə bağlı beynəlxalq razılaşma rəfəsində olub. Maliyyə xaosu inflyasiyanın artmasına da gətirib çıxardı. İnflyasiya 1982-ci ildən sonra ilk dəfə 10%-i ötdü. İngiltərə Bankı inflyasiya ilə mübarizə üçün faiz dərəcələrini 1,75%-dən 2,25%-ə yüksəltsə də sterlingi xilas edə bilmədi. Hətta tənzimləyici istiqraz satışının planlaşdırılan başlanğıcını dayandırdı, uzun müddətli istiqrazlar alacağını bəyan etdi. Əslində, hakimiyyət dövlət istiqrazlarının buraxılışını artırmaqla kütləvi borclanmaları maliyyələşdirmək niyyətində idi. Çünki Truss hökumətinin mini büdcəsi büdcəyə milyardlarla başa gəlirdi. Elektrik enerjisinin qiymətlərinin dondurulması ilə əlaqədar olaraq vəd edilən subsidiyalara 2 il ərzində büdcədən 150 milyard funt sterling sərf olunması proqnozlaşdırılırdı. Vergi endirimi paketinə gəlincə, vergilərin azaldılması nəticəsində büdcənin itirəcəyi gəlirin ümumi məbləği ildə təxminən 45 milyard funt sterling olacaqdı. Bu da Böyük Britaniya ümumi daxili məhsulunun 1,8%-i demək idi. Mini büdcə açıqlandıqdan sonra investorlar və partiya üzvləri arasında Liz Truss'ın kabinetinə yaranan etimadsızlıq fonunda baş nazir 2023-cü ilin aprelindən gəlir vergisinin əsas dərəcəsinə təklif edilən azalmanı nəzərdə tutan paketi qeyri-müəyyən müddətə təxirə saldı. İqtisadi xaosun qarşısını almaq məqsədi ilə Maliyyə naziri Kwasi Kwarteng'i vəzifəsindən azad etdi. Mini paketin əleyhinə olan Jeremy Hunt'ı onun yerinə gətirdi. Bu dəyişikliklərdən sonra Liz Truss postundan getməyəcəyini açıqlasa da, artıq parlamentdə ona qarşı səs çoxluğu yaranmışdı. Bəli, maliyyə bazarlarındakı xaos Truss'ın kabinetini dağıtdı. Problem yalnız Truss kabinetində idi. Ekspertlər bildirir ki, son 10 ildə İngiltərə iqtisadiyyatı üçün çətin olub. 2007-2009-cu illərdəki qlobal maliyyə böhranından bəri Böyük Britaniyada iqtisadi artım son 250 ilin ən aşağı səviyyəsinə düşüb. Bundan əlavə, hələ sentyabrın 12-sində Deutsche Bank'ın analitikləri deyirdilər ki, kraliçanın ölümü, eləcə də dəfin mərasiminə çəkilən xərclər, elan edilən matəm ölkə iqtisadiyyatını cari rübdə tənəzzülə salmaq üçün kifayət edirdi. Truss Boris Johnson'dan hakimiyyəti təhvil alanda iqtisadi təzyiq artıq yüksək idi. Böyük Britaniyada enerji qiymətlərinin artması fonunda yüksək inflyasiya gözlənilirdi. Britaniyalıların 60%-dən çoxu hazırda iqtisadçıların yanacaq yoxsulluğu adlandırdığı vəziyyətlə üzləşib. Proqnozlara görə Britaniyalılar gəlirlərinin təxminən 20%-ni enerjiyə xərcləyəcəklər və əhalinin bir hissəsinin buna belə imkanı olmayacaq. Nəhayət 2016-cı ildə yenidən Avropa İttifaqı çıxmağa səs verməsi və keçidi 2020-ci ildə tamamlamasına baxmayaraq Böyük Britaniya qərarın təsirini bu gün hiss edir. İnvestorlar hələ də Böyük Britaniyanın ittifaqdan çıxdıqdan sonra maliyyə cəhətdən necə sağ qalacağı haqqda düşünürlər. Bəzi araşdırmalara görə Böyük Britaniyada inflyasiya və yaşayış qiymətlərindəki böhranın əsas səbəbi məhz Brexitdir. Truss'ın istifasından sonra sterling dollara nisbətdə yüksəlməyə başlayıb. Bazarların reaksiyası göstərir ki, qeyri-müəyyənliyə baxmayaraq Truss'ın getməsi daha
alğanı səngidib. Ekspertlər hesab edir ki, yeni seçiləcək başnazirin qarşısında uzun və enişli yol dayanır.